Bugün sizinle beraber bizi ki Azer ve Turani adımızı niye göre söyledik? Çünkü aslında bütün mentiqi tanışlıkların, münasibetlerin esas o başlangıcı adını söylemekle, təqdim etmekle ve hemçinin karşı tarafın adını öğrenmekle başlıyor. Bu mənada adımız bir ömür bizimle yol gelir ve doğrudan da bir insanın en vacib Doğan taleyini çizen ve bizim hayatımıza təsir edilen nüanslardan biriydi, vacib nüanslardan biriydi məncə adlar. Elə növbəti mövzumuz adların qoyulmasıyla bağlıdır. Mövzuna bağlı fikirlərinizi gözləyirik. İndiyə qədər qarşılaşdığınız ən maraqlı, ən fərqli adlar neler olub? Bizə WhatsApp'a yazabilirsiniz. Yəqin ki yazanlar çox olacaq. Yazın bizə 051-251-2121. Efirdə səsləndirəcək. Rastlaşdığınız, eşitdiyiniz, bildiyiniz, qohumunuzda, qonşunuzda olan, məxfiliyi saxlayaraq narahat olmayın. İstəyirsiniz adlarınızı yazmayın, hiç mən nömrələrinizin son 4 rəqəmini də çəkmərəm. Amma yetər ki siz təəccübünüzə səbəb olan ən fərqli adları bizə yazıb göndərin bu andan etibarən. Qonaqlarımızla söhbət edə-edə sizin SMS-lərinizi də diqqətdən kənarda saxlamayacaq. Məncə çox şən keçəcək saatımızın bu vaxtı. Çünki doğrudan elə maraqlı adlar, elə maraqlı sujetə və çox maraqlı qonaqlarımız var. Hansı ki, həm bunun tarixinə inəcək ki, bu adlar hardan gəlir, necə yaranıb, tarixdən haralara gedib çıxır, həm də ki, qanunda bunun çətinliyi ilə bağlı sənədləşmədə çətinliklərlə bağlı da danışacaq. Odur ki, mən təklif edirəm ki, bizi izləyin. Növbəti sujetimiz də var. Sujetimizi də izləyəcək. Çox maraqlı bir sujet hazırlayıblar. Əməkdaşımız Məhəmmədəli. Əzbərləyəcəksən. Mürəkkəb adı var. Məhəmmədəlinin adı mürəkkəb ola bilər, amma özü çox sadə və əla oğlandı. Çox gözəl də bir sujet hazırlayıb. Həmkarlar da onun orada çox maraqlı insanlardı. Gəlin baxaq, diqqətlə baxın bu sujeti, bəyənəcəksiniz, ümid edirik. Məmin Şova Qıyma xanım. Verdiyevə məftilə. Abbasova Gilas. Əliyev Şişar. Şükürov Fındıq. Fındıq məlum. Vəliyevə Leysarə. Kambay mənim, zəhmət olmasa bunu imzalayın. Buna mı? Bir vaxtlar tükdəm, kamsamol, sovet, kambayn, gilas kimi adların qoyulması adi hal kimi qarşılanırsa, müasir dövrümüzdə bu adlar gülüş obyektinə çevrilir. Rəsmi qurumlar tərəfindən valideynlərə dəfələrlə xəbərdarlıq olunsa da, uşaqlara gülünc doğuran qeyri-adi adların qoyulması halına indi də rast gəlinir. Ədliyyə Nazirliyindən verilən məlumata görə, 2018-ci ildə yeni doğulan 5 oğlan uşağına siyasət, 6 nəfərə Artyom, Ənəz, 4 oğlana meydan, vətən, şikar, 3 nəfərə isə məharət və nəzir adı qoyulub. Bundan əlavə, nə qədər gülməli görünsə də yeni doğulan 2 oğlan uşağına namus, 2 nəfərə mərifət, 2 nəfərə məmiş, 2 nəfərə isə rahat adı qoyulub. Uşaqlara qoyulan adlar içərisində dini adlar üstünlük təşkil edir. Lakin bir sıra adlar da var ki, tələffüzü gülüş doğulur. Ona görə də əziz valideynlər, çalışın övladlarınızı elə adlar seçin ki, böyüyəndə onlar gülüş obyektinə çevrilməsinlər. Əziz dostlar, ümumiyyətlə İslam'a görə də yeni doğulan uşağa gözəl bir ad qoymaq valideynlərin ən ümumdə vəzifələrindən biridir. Düzdür, adımızı biz özümüz seçmirik, amma ömrümüz boyu bu adla birlikdə gəzirik. Ona görə də böyüklər və adı seçənlər, adı övladı verənlər lütfən çox diqqətli olsunlar. Bu mövzu, bu məsələsində çox aktualdır. Hesab edirik ki, sizin də diqqətinizin səbəb olacaq. Sizə sualımız var. Bu vaxta qədər eşitdiyiniz, qarşılaşdığınız, rastlaşdığınız ən fərqli, ən maraqlı məzəli ad hansı olub? Yazın bizə WhatsApp-da 051-251-2121 səsləndirəcək, məxfiliyi də saxlaya bilərik.
Turanə? Bizim isə bu mövzuyla bağlı təbii ki qonaqlarımız var. Hansı ki çox maraqlıdır onlarla müzakirə eləmək ki, bu adların tarixi hara gedir çıxır. Birinci qonağımız Rəşidə Mənəfova, bir sayılı Asan Xidmət Mərkəzinin qeydiyyat şöbəsi rəisidir. Xoş gəlmisiniz. Baha Məhərrəmli, Azərbaycan Milli Elmlər Akademiyası Nəsimi adına Dilçirki İnstitutunun elmi işlər üzrə direktor müavini. Siz də xoş gəlmisiniz. Gəlin önce öz adlarınızla bağlı bir münasibət bildirərək başlayın. Rəşidə xanım, adınız xoşunuza gəlir? Kim qoyub sizə bu adı? Atam qoyub. Atanız qoyub. Anlamı nədir? Anlamı Rəşid sözündən götürülüb, səhv etmirəmsə. Yəni, mənası igidlik, mərdlik deməkdir. Öz adı Rəşid olduğu üçün mənim də adımı Rəşidə qoyub. Yəni, mənalı. Yəqin ki, bu bənzətməni xüsusi olaraq, nəzər alaraq. Bizim, yəni, belə deyək, elə adlar var ki, yəni, sonuna ə hərfi artırmaqla qadın adı yaranır. Yəni, mənim də adım elə qoyulub. Mənim adımda da Turandan götürülüb, Turanə. Turanə. Yəni, amma Samir, Turan həm qadın, Samirə, həm kişi adı istifadə olunur. Yəni, belə mən, əvvəla mənim üçün çox xoşdur atamın adına eyni olmağı. İkincisi, mənası çox yaxşıdır. Yəni, bəyənirəm bu adı. Nə xoş, nə xoş. Baba əlim, uşaq vaxtının narahatçılıq keçirmirdiniz adınıza görə? Yaşınız az olanda sizə baba dedikdə. Bəzən, sən mi deyin ama, rica edin. Olur, yox. Sən tam səmini deyim. Olur bəzən. Sataşırlar ki, həmisən baba biraz yaşlıdır. Amma əslində, mən bir dilçi mütəxəssis olaraq demək istəyirəm ki, yəni qədim yazılı abidələrimizdə də bu ad var. Baba qədim bir türk adıdır. Və mən fəxr edirəm ki, bu ad daşıyıram. Həqiqətən, həyatımda da bir rol oynayıb. Yəni, bəzən psixologiya... Adınız sizi dilçi etdi, əgər araşdır-araşdır. Bilmirəm, valla. Mübarizə qatılaraq. Amma simbolika elmi deyilən bir elm var. Psixologiyada var ki, insana ad hər zaman təsir eləyir. Yəni, romanlar deyirdi ki, ad tali, adımız taliyimizdir hətta. Tamamilə düzdür. Yəni, ad bir etnik işarədir və insanın həyatında önəmli rol oynayır. Yəni, önəmli rol oynayan amillərdən biridir. Hətta bəzən olub ki, ad insanın taliyində, yəni müəyyən bir mənfi hadisələrlə bağlı olduğuna görə insanlar adlarını dəyişdiriblər. Və adlarını dəyişdirəndən sonra onların həyatında dönəm yeni bir... Şər qüvvələrdən qorunmaq üçün onlar mənfi adlardan istifadə ediblər. Doğrudur. Sizcə elə ləqəblər də bir növ buradan ərsəyə gəlmədi mi? İndi razıyam, bunun bir növü də odur ki, eyni adlar çox qoyulur. Bəli. Ondan sonra bir kənddə, bir eldə, bir obada bu insanları bir-birindən həm də ayırmaq üçün bəli, artıq qeyri-ixtiyarı olaraq bu təxəllüslər ərsəyə gəlir. Ləqəblər, belə deyək. Amma həm də bir növ o daha qədimlərə getsək, insanlar adlarını o dediyiniz kimi şər qüvvələrdən qorumaq üçün də. Bəli, bilirsiniz, adın yaranmasının çox qədim tarixi var. İnsanlar adı nə zaman yarandı? Tamamilə düz buyursunuz. Yəni, adı insanlar bir-birindən fərqləndirmək üçün, insanlar bir-birindən ayırmaq üçün yaratdılar. Amma sonra, bəli, ləqəblər yarandı. Məsələn, Lev Gumilyov var, məşhur türkoloq. O qədim türklər əsərində qeyd edir ki, qədim türklərin Avropalılardan əsas fərqi odur ki, məsələn, Avropalılar bir adı ömürlərin axına qədər daşıyırlar, amma türklərdə bu cür deyil. Məsələn, uşaqkən onlar deyək ki, bir ləqəb, siz dediyiniz kimi, sonra Çin, yaşlı ikən onlar rütbə, titul daşıyırdılar. Məsələn, Orxan Yenisey abidələrinə biz nəzər yetirsək, burada da bunu müşahidə eləmək olur. Dədə Qorqudda var bu. O dərəcələr artıq. Bəli, bəli, dəyişilir. Rəşidə xanım, qeydiyyat şöbəsində indi biz maraqlı və qeyri-adi rastlaşdığımız adlardan danışırıq. Hansı adlar olur ki, onları qeydiyyata salmaq çətindir ya da mümkünsüzdür? Siz deyirsiniz ki, bu adı dəyişmək lazımdır. Rastlaşdığınız bu nüanslar barəsində. Bunu necə müəyyənləşdirirsiniz? Nəyə əsaslanaraq deyirsiniz ki, bu ad olar, bu ad olmaz? Yəni sizin də sıxındığınız konkret olaraq, yəni bir qanun mu, bir qayda mı var? Əslində, ad qoyulması sadə bir prosesdir. Yəni, doğum qeydə alınarkən valideynlər müraciət edirlər, doğum haqqında şəhadətnamə alırlar və bu zamanda onların öz övladlarına qoyduqları ad rəsmiləşdirilir. Amma qanunvericilik bəzi məqamlar var, gülünc səslənən adlar, uşağın mənafiyinə xələr gətirə biləcək adların qoyulmağını qadağayır. Cinsinə uyğun olmayan adların bəli qoyulmağını məhdudlaşdırır və bu da əslində, belə deyək, hansı adlar olmaz bir dilçilik institutundan da siyahı təqdim olundu ki, yəni bu adların qoyulmağı olmaz. Nə qədər ad var o siyahıda olmaz siyahısında? Say etibarilə elə bir böyük bir rəqəm deyil. Yəni, əgər rəqəmi qoysaq, yəni... Dilçilik institutu indi babam əlim yəqin deyəcək. Onu nəyə görə müəyyənləşdirir? Təcrübədə artıq bunlar rast gəlinib deyə, yoxsa babam əlim necə? Bəli, tamamilə düzdür. Mənafiyə xələr gətirə biləcək olar adlardır. Gülünc səslənən adlardır, səhv yazılan adlardır.
Çünkü insanların ad fantaziyası sonsuz. Bəli, mən onu bilmək istəyirəm ki, bu siyahını nəyə əsasən tərtib edirsiniz? Sırf o adlardır. Yəni, illər boyu belə deyək də, qoyulmuş və ad kimi formalaşmayan adlardır ki, o siyahıda adətən o adlar göstərir. Balkondu, kombaynı bunlara nə qədər rast gəlmişik? Bəli. Nazirlər, Nazirlər Kabineti yanında bizdə terminologiya komissiyası fəaliyyət göstərir və həmin komissiyanın nəzdində siz gözə bilirsiniz ki, bu adlar və soyadlar komitəsi var. Hı-hı. Yəni bu həm qanunumuzla tənzimlənir. 2010-cu il 14 iyul Azərbaycan Respublikasının prezidentinin fərmanı var adların qoyulmasına bağlı və 2011-ci il 12 may Nazirlər Kabinetinin xüsusi qərarı var ki, burada xanım düz elədi, yəni qeyd elədi, yəni adların qoyulmasında müəyyən məhdudiyyətlər var. Hı-hı. Bu mənada həm də dilçi mütəxəssis olaraq biz müdaxilə edirik. Asan xidmətdən bizə müraciət daxil olur və biz rəy bildiririk. Bu adı qoymaq olar. Əsas da hansı amillərə fikir veririk? Təbii ki, məsələn, adın mənası varmı? Azərbaycan dilinin normalarına bu ad uyğundurmu? Ədəbi dil normaları bu adın qoyulmasında pozulurmu? Məsələn, son bir neçə ildə nəyi müşahidə edirik? Xarici filmlərdən, xarici seriallarda görürlər. Xüsusən xanımlar çox maraqlıdırlar ki, məsəl üçün Milana və yaxud da ki, Aselia, məsəl üçün Raul. Yəni, fanatlıq elədiyi aktorların ya da obrazların adlarını qoyurlar. Onlar rahatlıqla qəbul olunurmu? Məsəl üçün, bizim Azərbaycan dilində yad bir adlardır. Onlar necə tənzimlənir? Psixologiyamıza, mədəniyyətimizə bunlar zid adlardır. Nəyə görə biz öz milli adlarımızdan imtina. Nə qədər qəhrəmanlarımız var? Bəli. Yəni əslində dediyiniz kimi bu seriallarda olan aktyorlardır, sonra cizgi filmləri personajlarıdır. Hı-hı. Sonra xarici əcnəbi adlardır. Yəni buna bu gün hədsiz dərəcədə meyillik var. Hı. Və həqiqətən də bir də var Azərbaycanda mövcud olan adların xarici dildə səsləniş forması, yəni yazılış formasını tələb edir. Çünki ə hərfini dəyişib ailələşdirir. Yəni əslində bütün bunlar hamısı qanunvericiliyə ziddir. Niyə? Çünki Azərbaycan dilində rəsmi dil Azərbaycan dilidir. Hı. Və dil haqqında qanunda birbaşa göstərilir ki, vətəndaşın fiziki vətəndaşın adı, soyadı və ata adı Azərbaycan dili normalarına uyğun olaraq yazılmalıdır. Bu baxımdan məhdudiyyətlər var. Amma yeni ad olarkən, mənası yaxşı olarkən buna məhdudiyyət yoxdur. Hı-hı. Və insanlar uşaqlarına düzgün ad seçəndə bu qoyulur. Mənim sadəcə olaraq buradan valideyn olaraq uşağına ad seçən insanlara belə deyək də tövsiyəm olacaq ki, yəni ad insanın formalaşmağında bayaq da qeyd etdiniz, çox böyük rol oynayır. Onun psixologiyasının formalaşmasında, şəxsiyyət kimi formalaşmasında. Çox maraqlı, siz övladlarınızdan hansı adları qoymuşsunuz? Mən bir övladınız var, yəni neçə övladınız var? Mən hamının bildiyi Nərgiz və Murad. Yəni çox gözəl adlardır. Hmm. Bax, ötən ilin bir statistikasına baxsaq və yaxud da müşahidələrinizə görə ən absurd hansı adlar adlarla sizə yaxınlaşan olub? Ki, geri çevirmişsiniz. Ki, bugün də həqiqətən bu adı istəyənlər var. Belə bir adlara müraciət edənlər var. Mən adı qeyd etməyim. Sizin ən böyük təəccübünüzə səbəb olan. Çünki, belə deyək də, indi bizə bəlkə də o vətəndaşlar seyr edirlər. Amma mən təcrübəmdə olub ki, vətəndaş ad istəyib. Mən onu bir ad kimi yəni eşitməmişəm bugünə qədər. Mənasını soruşmuşam. Mənasını bilməyib bu vətəndaş. Bu zaman özüm araşdırmışam və araşdırma zamanı məlum olub ki, o həşərat adıdır, yəni mənası həşərat adıdır. Ki, əlbəttə ki, bunu bu uşağa qoyulmağı mümkün deyil, yəni mən ondan icazə verilməyib. İcazə verilməyib, xeyr. Bir də bizə maraqlı adları yazıb, yolluyublar. Təsəvvür edin, tamaşaçılarımız yazır. Aldus, Mıxlis, var 31, Kabus, yəni bu gün adlar Stəkan, Nəlbəki, icazə verilmir artıq. Limonad. Salam, mənim bacımın adı Gülsəbadır, mənası səhər günün üstündə olan şeydir. Gülsəba nə gözəl, elə eşidiləndə belə xoş gəlir. Salam, adların insan taliyində rolu müstəsnadır, dədəmi Qurqudun təbiri ilə desək, adını mən qoydum, bəxtini ilahi versin. Uşaqlara mərtəbəli və gülünc doğuran adlar qoymaq məncə eyibdir, İradə xanım yazıb. Salam, adım Ayfərdir, hələ öz adından Azərbaycanda rast gəlməmişəm. Bizim şirkətdə Ayfər adlı əməkdaşımız var amma. Məsələn, köhnə ədəbiyyatda burla adı, balı, çiçək, çox sevirəm. Selcan, çox gözəl adlar qoyanlar da var. Yəni, xatun qoyanlar qeyd edirik bu məqamlar, amma o adları qoyanlar da var. Bizə bir şəkil yolluyub bir tamaşaçımız WhatsApp vasitəsilə. Şəxsiyyət vəsiqəsindən şəkili bilmirəm, bu nə dərəcədə montaj ola bilər yoxsa yox. Yaşlı bir xanımda iPhone. O yəqin ki, zamanında qoyulub, bəlkə o vaxtı iPhone yox idi. Xeyr, xeyr, əlbəttə ki, olmayıb. Yəqin ki, o başqa bir ad olub, sadəcə olaraq əvvəldən səhv yazılış olub, nəsə səsləniş olub və bugünə qədər də o elə belə deyək, deformasiya uğrayaraq bugünkü formanı alıb.
Şaka adı deyir. Bilesuvarda Fin filmindən götürüblər. Ola bilər. Yəni baxın bax qeyd etdiyimiz kimi. Yəni filmdən götürülür. Onu qeyd edəmcə Sovet dövründə bilir ki, Hint filmləri dəbli idi. Bəli. Məsələn mənim dayımın oğlunun adı Amitdir. Yəni, bəli, belə adlar qoyulur. Var Amid adlar, bəli, bəli Amid adı var. Yəni, o dövrdə var idi belə bilirsiniz, şeylər. İndi biz qeydiyyat şöbəsi olaraq, ilkin olaraq doğum qeydə alırıq və şoğa ad veririk. Amma eyni zamanda da adın dəyişdirilməsi prosesi də bizdə olur və biz bugün görürük ki, o seriallardan götürülmüş adlar, çizgi filmlərindən götürülmüş adlar, o uşaqlar artıq böyüyüblər, 18, 19, 20 yaşında artıq şəxsiyyət olublar. Nə qədər insan müraciət edib ötən il adın dəyişdirilməsinə bağlı? Adın dəyişdirilməsindən, yəni hər gün bu müraciət olur. Vay, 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 görün nə qədər insan adından çəkinir, utanır. O adın təsirindən dediniz, mən oxudum bugünlərdə ki, Chicago alimlərinin apardıqları tədqiqatlar göstərib ki, qeyri-adi, yəni fərqli və qəribə adı olan, yəni ona utanc gətirəcək adı olan insanların müxtəlif növ psixik komplekslərə meyilli olmaları özünü haradasa 90% sübuta yetirib. Bilirsiniz, mən indi psixoloq deyiləm. Yəni, psixoloq kimi, psixoloqlar adından deməyim düzgün olmaz. Mən dilçi də deyiləm. Yəni, o amma müşahidələrimiz nasıl əsas deyilir? Amma dediyiniz söz, bəli, o adın dəyişdirməyə gələn insanların əksəriyyətində bu məqamı mən yəni açıq-aşkar görsənir və yəni, bəli, bəli. Xüsusən də onlarda uşaqlıqda yarana bilər. Çünki uşaqlar biraz qəhtardırlar. Onlar dərk edə bilirlər, onu zarafata çevirə bilirlər. Bəli, bəli. Yəni uşaqdılar da, yəni uşaq ağlı ilə, uşaq fikri ilə birbirlərini ələ salada bilirlər. Tıra və qəddardılar. Yəni uşaq məsumca qəddarlıq eləyirlər, amma onu dərk eləmirlər. Bilmədən, bəlkə də. Küsməsinlər balaca dostlarımız. Bir də bu barədə deyəsən, bir səhti də olsa dediniz, qız adlarının oğlana, oğlan adlarının qıza verilməsi halları. Cinsə uyğun gəlməyən adlar qoyulmur. Bu qanun vecibliyini. Bəzən insan özü müraciət eləyəndə elə rastımıza çıxıb ki, uçanı uçanı adlı çəkmiş insanlar. Amma elə adlar var ki, bəli, orada bilinmir. Cins bilinmir. Məsələn, arzu adı. Bəli, bəli. Bizdə məsələn, Aytaz adı qıza qoyulur, türklərdə oğlana qoyulur. Yəni, belə adlar var. Bəli, bəli, var. Bizdə Şövkət adı misal üçün qadına qoyulur, amma türklərdə onlar Fikrət adı da, qadın adıdır. Elə adlar var ki, bəli, onlar həm kişilərə, həm qadınlara qoyulur. Yəni, bu mövcuddur bu cür adlar. Amma bəzi adlar var ki, doğrudan olan xüsusi incəliyi var, kişiyə yaraşır, aşığı. Bəli, bəli. Yəni, onları... Amma o qanun vericiliyindən tənzimlənir. Avtandil adlı bir tamaşaçımız Sumqayıtdan yazıb ki, adımı dəyişib David qoymaq istəyirəm. Problem var yoxsa yox? Niyə görə Avtandil? Seçim sinyə, amma David adı... Onsuz da Avtandil adı da Avropa mənşəlidir, David adı da. David, məsələn, bu adların transformasiyası var da. Cəbrail olub Qabriel, Süsən olur Susanna. Yəni, bu Avropa dillərinə bilirik ki, şərq dillərdən keçir və onların dillərinin, deyək ki, arxitektonikasına, fonetikasına uyuşur. Ancaq bu qərb mənşəli adlardır, qərb dillərinə aid olan adlardır. Milli adlar, bəzən soruşurlar, milli adlar deyəndə nəyi nəzərdə tutursunuz? Var belə bir bizim kitabçamız və yaxud da... Əlbəttə, bizim deyək ki, çox belə şəxs adları ilə bağlı. Harada əldə etsinlər gənc valideynlərə xüsusda? Aydın Paşayevin, rəhmətli Afat Qurbanovun və digər Həsrət Həsənovun, yəni alimlərimizin kifayət qədər şəxs adları ilə bağlı lüğətləri var. Ümumiyyətlə, nəzər almaq lazımdır ki, hər bir xalqın doğrudan da öz ad sistemi var və xalqın kimliyi həm də onun adlarından bilinir axı. Bəli, bəli. Ad qoymaq öz üstə məsuliyyət məsələsidir. Amma bəzən çox təəssüf ki, bəzi valideynlər bu məsələni unudurlar. Həm də ad qoyma bir zövq məsələsidir. Burada zövq də var, ancaq bəli, milli mənafə də var, milli düşüncə də var. Yəni, adın o semantikasında, anlamında, mənasında o ifadə olunmalıdır ki, bu hansı millətin daşıyıcısıdır? Necə olur, məsələn, gürcülərdə o dəqiqə bu bilinir, yunanlarda bilinir, familiyalar, sonluqlar, spesifik adlar, xarakterik adlar var. Bəli, bizdə niyə bilinməsin? Məsəl üçün, li, zadə, o soyadlarda milliləşmə, bəli. Mənə nə maraqlıdır, əsən xidmətdə dediniz ki, çox müraciətlər o adlarını dəyişmək. Tutaq ki, bizim izləyicilərimiz arasında öz adını dəyişmək istəyən izləyicilər varsa, onlar hansı şəkildə müraciət eləməlidir? Onlardan hansı sənədlər tələb olunur? Necə müraciət İki ay qədər çəkən bir prosesdir. Qeydiyyat şöbəsinə müraciət etsələr,
onlara həmin dəqiqə sənəd siyasi verilir ki, o sənədlərin əksəriyyəti də o vətəndaşın özündə olur. Yəni, başqa bir yerdən alınası sənədlər doğum haqqında şəhadətnamə olacaq. Doğum haqqında şəhadətnamə olur, nigah haqqında şəhadətnamədir, şəxsiyyət təsdiq edən sənəddir, kişilərdə hərbi bilet olur, uşaqların doğum şəhadətnamələri olur və bu proses başlayır, sonunda da o vətəndaşın istəyinə uyğun olaraq adı və yaxud da soyadı dəyişdirilə bilər. Yəni, çətin proses deyil əslində. Yəni, istəyən vətəndaşlarımız müraciət edə bilərlər qanunvericiliyə uyğun olaraq da adların dəyişdirilməsi məsələsinə baxın. Az öncə babam əlimdə dedi, həqiqətən də bu türk dünyasında da ad qoyma ənənəsi çox belə şərəfli bir işi hesab olunur. Yəni, bu bizim üçün belə sıravi bir hadisə deyil. Hətta uşaq dünyaya gəlməmişdən öncə düşünülür, daşınılır, ona nə ad qoyacaq. Bir sözlə, bu mübarək bir hadisədir. Bu mənada biz çalışmalıyıq ki, nəticə də gözəl olsun. Amma bir əmması da nədən ibarətdir? Məsələn, biz bir xalq olaraq ad seçərkən, xüsusən də bir çox ailələrdə ad qoyma prosesində az qala bütün nəsil iştirak edir. Bibilər bir söz deyir, dayılar bir söz deyir, əmi bir söz deyir. Bu bir növ mübahisəyə gətirib çıxarır. Bax, bəlkə də bir tövsiyəniz olacaq o insanlara. Tövsiyəmiz, bəli, o deyirəm, müəyyən qaynaqlar var. Təəssüf ki, valideynlər bu qaynaqlara baxmırlar. Əcdad xan düz deyilədi. Yəni, bu, deyək ki, adın mənasını bilmədən uşağa ad qoymağın nə məqsəd daşıyır? Yəqin ki, bu müəyyən savadsızlığa gəlir. Valideyn deyir, mən deyən olacaq. Qaynana deyir, yox, özüm qoyacaq. Yəni, olmaz. Və yaxud amiranə fikirlərlə kiminsə bəli bir mütləq belə olmalıdır, ad bu cür olmalıdır. Bəzən də dünyasını dəyişmir, valideyn nəvəsinin öz adını qoyur. Bir evin içində iki adda insan. Amma təcrübə göstərir ki, o ad dəyişməyə gələn insanların əksəriyyətində də bu var. Yəni, kimsə onlara ad qoyur, valideynləri yox. Onlar o adı sonra o insanı niyə mənə bu adı qoymuşsam deyə gəlirlə adlarını dəyişdirməyə. Elə məqamlar da olur. Düzdür, bunu kütləviləşdirmək düzgün deyil, amma yəni o məqamlarda, bəli, dediyiniz məqamlarda olur yəni. Bu kimi hallarla gələnlər də olur. Bəli, olur. Turanə var idi sualım, bu məsələ ilə bağlı yox idi sualım. Açıq, mən nə yadım olmuşdu, mən biz bayaq müzakirə edik kadr arxasında ki, mən adımı çox istərdim ki, atamla anamı qoysa, amma atamın dostu qoyub adımı. Bir əsəbləşmişdi ki, mənim həmkarım bayaq. Niyə atamla anamı qoymayın adımı? Bu normaldır, yəni atanın, anamın da razılığı ilə atanızın dostu qoyubsa, bu çox normaldır. Çox etiraz eləmədim, ona görə böyüyə-böyüyə adımı sevməyə başladım, ona görə çox da etiraz eləmədim. Turanə, Yenikənd kəndindən yazır, amma bir qonşu var, adı Təpəkidir. Deyilənə görə atasının dostunun ləqəbi olunca qurur. Atasının dostunun ləqəbi, bu nə deməkdir? Təpəki. Tanıdığım bir ailə var, orada qardaşların adı bu cürdür, bir başqa tamaşaçımız yazıb, vəziyyət, məsləhət, marif. Vəziyyət belə gətirib ki, məsləhət olub. Marifləndirmək istəyiblər də yəqin ki. Orada məndə də bir siyaha var idi adlarla bağlı, çoxmu? Mərifət adı var idi siyahlarda. Çox maraqlı səyahət adı. Yəni, təsəllim, birinə səyahət adı qoymaq və daim bol səyahət də olur, səyahət elədi tipində. Xanımlara qız adları biçə. Bu, sizcə, haradan gəlmiş bir ad ola bilər? Biçə, məncə, o türk qaynaqlarında var o ad. Biçə adı var, biçə. Ola bilər, biraz təhrif formasıdır. Biçə forması var. Cəlalət. Adı var, rastlaşdığım var. Cəlali adı var, o da Ərəb mənşəli. Hansı mənaya gəlir? Dəqiq, bilmirəm, amma cəlal, hüsn cəlal, var dövlət bu mənada. Bir də biz danışdıq bu barədəki təxəllüslər, ləqəblər ki, qoyulur insanlara, hansı ki, bu da kimlərinsə qıcığına səbəb olur. Gözəl bir adı var, amma baxırsan ki, insana heç kəs o adla müraciət eləmir. Dost, tanış, qohum, qonşular artıq ona hansısa bir ləqəb yapışdırıb, o insan da o addan xilas ola bilmir ki, bilmir də. Yəni, onun nə valideynləri qoyub o adı ona, nə böyüklər, amma bir növ o proses, o ətraf mühit onu formalaşdırıb. Bu da həm də nəyin nəticəsində əmələ gəlir? Oxşar adların, bayaq dediyimiz kimi, təkrar adların çox olmasından, yəni bir binada, bir kənddə, kiçik bir əhatədə yaşayan insanlardan bir neçəsinin adı deyək ki, onun adı Aygündürsə və yaxud da bir 15-in adlı Muraddırsa, artıq onları fərqləndirmək üçün qeyri-ixtiyari adlar formalaşır. Bu mənada təkrarçılıqdan da yəqin ki, qaçılmalıdır. Bəli, tamamilə düz buyursun. Bizə təəssüf ki, bəzən ifrata varırlar bu eyni adların qoyulmasında. Məsələn, 2017-ci ilin statistikasına mən baxdım. Ən populyar kişi və təxminən 1068 qız adı, deməli, damla qoyulur. 1068? 1068, bəli. Məsələn, son 2018-ci statistikasında qeyd oldu, Yusif adı ən çox qoyulub və Zəhra adı. Zəhra adı demək olar ki, təxminən bir 10 ildir ki, dominantlı üstünü təşkil edir qız adlarının qoyulmasına. Dini adların qoyulmasında bir populyarlıq var. Bunu yəqin ki, Rəşidə xanım, siz də təsdiqləyərsiniz. Dini adların qoyulması əslində çoxdur. Bir də ki, bunu başqa səsləniş formasında istəyənlər daha çoxdur ki,
Mən onu da qeyd edeyim ki, bu adlar Azərbaycan dilində mövcuddur. Artıq. Və artıq, bəli. Və onun düzgün yazılış forması var. Yəni hansısa bir bəli, onun hansısa hərfi dəyişmək, başqa dildə səslənişinin formasında yazılmağı qanunvericiliyə ziddir. Bu formada adlar yazılmır. Yəni bununla bağlı müraciətlərimiz çox olur. Ona görə də mən fürsətdən istifadə edib insanlara məlumatlandırmaq istəyirəm ki, dil haqqında qanun var və bu adlar artıq Azərbaycanda mövcuddur. Bu adların başqa formada yazılmağı mümkün deyil. Yəni hansı formada mövcud olarsa, o formada da yazılmalıdırlar. Yəni bu bəli üstünlük təşkil edir dini adlarımız var. Amma bu əsrlər boyu formalaşmış adlardır belə baxanda, yəni qoyulur. Mən həmişə də qeyd edirəm bunu, bu əcnəbi adları qoyan insanlara ki, mən o qədər əcnəbi vətəndaşlarımız var Azərbaycanda yaşayan və onların uşaqlarının, doğumlarının biz qeyd alırıq. Mən bu neçə müddətdə bir dəfə də olsun görmədim ki, onlar bir Azərbaycanda yaşadıqlarına görə, işlədiklərinə görə bir dəfə Azərbaycan adını öz uşaqlarına qoysunlar. Yəni buna meyillilik onlarda yoxdur. Niyyətsizliklərindən əl çəkmirlər, yaxşı deyirlər. Amma yəni bizim bu qədər qədim tariximiz, mədəniyyətimiz, özümüzü tanıtmağa çalışırıq dünyanın hər bir yerində. Əsas da biz bunu birinci adımızla tanıtmalıyıq. Yəni mən bu da düşünürəm. Məncə də qorumalıyıq. Yəni bəli, bunu biz qorumalıyıq. Yəni bu günə qədər formalaşmış bir ad sistemimiz var və heç kimin belə deyək də adından da geri durmur. İstər gözəl səslənişi ilə, istər mənası ilə biz bunu qorumalıyıq və bu gün də belə deyək, mən eyni qanunvericilik baxımından bunu belə deyək, məlumatlandırsam da bu mənim bir vəzifə borcumdur ki, bugünkü doğulmuş uşaqlarımıza bizim gözəl, mənalı, onların hər zaman fəxr edəcəyi, hər zaman onlara uğur gətirəcəyi adlar qoyulsun. Tövsiyəm də bütün valideynlərə budur. Çox gözəl. Çox diqqətli olsun. Çox xoş idi bu mövzu ətrafında. Sağollaşmırıq, hələ suallarımız var. Yox, sağollaşmırıq. Bir də, var Turanın sualın. Buyur. Buyursam. Son illər bu istiqamətdə aparılan maarifləndirici tədbirlər, işlər, təbliğatlar nə dərəcədə nəticə verir? Yəni, insanlar yenə də xoşa gəlməz adlarla, gülüş doğuran adlarla, hələ də mi gəlirlər? Gələnlər var, istisnalar həmişə var, amma bu azalma, artma necədir vəziyyət? Azalma, artma, siz bunu belə deyim, qeyd etdim, bir neçə kateqoriya bölmək olar. Misal üçün, gülünc adlarla yaxınlaşan insanların sayı azalır. Yəni, bunu günü gündən artır demək düzgün deyil. Amma başqa tərəfdən, dediyim kimi, bayaq düzgün yazılmayan formasında, bax, orada artış var, bəli. Yəni, amma demək olmaz ki, onlar müraciət edirlər, onlara izah olunur, amma yenə razılaşmırlar. Xeyr, yəni, bununla razılaşan, uşağına düzgün ad qoymaq istəyən, onu izah edərkən ondan razılaşan, insanlar çox məhkəməyə qədər müraciət edənlər olub təcrübədə. Bəli, bəli, var. Belə adamlar da var. Amma bu kütləvi hal daşımır. Yəni, bunu belə deyim ki, yəni, hamı bunun eləyir. Xeyr. Yəni, əlbəttə hamı istəyər ki, öz övladına düzgün ad qoysun və ona o izah olunanda yəni, qəbul edir bunu ki. Onu da deyim ki, son illərdə təbliğat öz rolunu həqiqətən oynayır. Çünki, məsələn, televiziyalarda, məsələn, dəfələrlə şəxsən mənim özümü müsahibə alıblar bu mövzu ilə bağlı. Sizin kanalda mən çıxış eləmişim, şəxs adları ilə bağlı, ad qoyma ənənəsi ilə bağlı bir neçə dəfə olub. Yəni, öz rolunu oynayır, təsirini göstərir, nəticələr həqiqətən var. Sadəcə dini adlar. Doğrudur, insan hər dəfə qeyd edirəm, dinə qayıtmağımız, o da bizim inanc sistemimizdir, çox gözəldir. Ancaq bu ərəb mənşəli adların mən həddindən artıq ifrat dərəcədə qoyulmasının əleyhinəyəm. Onlara gələcəkdə uşaqlara mane ola bilər. Mənə bir zəmdə mənə maraqlıdır. Müxtəlif yaşlarda valideyn olan insanlar var. Yəni, gənc yaşda, erkən yaşda, gec yaşda valideyn olanlar var. Onlar bəsicə fərqlənirlər. Siz onları hiss edirsiniz mi ad qoyma prosedurunda? Yəni, zövqləri, seçimləri baxımından. Zövqləri, seçim baxımından, bəli. Əslində, o zövq, belə deyim, düşünmürəm ki, çox dəyişkən bir məqamdır insanın xarakterində. Yəni, artıq formalaşdıqca da belə deyək, oturuşur yəni, insanın xarakterində o. Olur, bəzən olur ki, cavan valideyn olmağına baxmayaraq, belə deyək, daha mənalı, daha yaxşı ad qoyur. Nəinki yaşa doğmuş valideyn. Yəni, bu fərqlidir. Yəni, burada bir statistika, yəni bir bölgə aparmaq, mən onu belə deyək, gərək o bir kütləvi hal alsın ki, gözə çarpsın və onu mən ayıra bilim. Amma əslində burada, belə deyim, elə bir məqamlar olmur. Yəni,
belə deyək, xoşa gəlməyən adı seçən həm yaşa doğmuş valideyn də olur, cavan valideyn də olur. Yəni, əksinə də olan hər iki halda olur. O artıq zövq məsələsidir. Bəli, bizim efirimiz artıq tamamlanır, amma sonda baba müəllim bir dilçi olaraq sizdən rica eləyəcəyim mən bunu ki, gənc valideynlərə və yaxud da ad axtarışında olan yeni övladı dünyaya gələcək valideynlərə bir neçə bizim elə gözəl o bayaqdan bəhbəhlə dediyimiz milli adlarımızdan deyin, onlar da faydalansınlar. 3-də, 5-də nə qədər desəz? Məsələn, birinci belə tövsiyəm odur, hər zaman deyirəm, tük mənşəli. Soruşanda deyirlər tük mənşəli adlarına. Tük mənşəli adlar bizim o əsli qaynaqlarımızda öz əksini tapan şəxslərdir. Məsələn, bir neçə nümunə deyim. Məsələn, tutaq ki, qız adlarından deyirsiz, Selcan adını mən çox bəyərəm. Xatun, Selcan adı. İndi tük dillə gəlib bizə bəzi adlar. Bayaq qeyd elədim, məsələn, Damladır, Dənizdir. Bu adlar mən bəyənirəm. Bir-iki kişi adından da... Kişi adı, məsələn, deyək ki, Orxandır, Turaldır, Atilladır. Murad. Muraddır, bəli, türk adları. Çox gözəl. Həm Oğuz adı olsun. Yəni, bu tipli adları bəyənirəm və təbliğ edirəm. Təşəkkür edirik. Çox sağ olun, Rəşid Hanım, Bobi Bey, sizi qonaq eləmək çox xoş idi və söhbət məncə çox maraqlı alındı. Əzizləyicilər. Bugün də sizinlə biz idik. Azər, Turanə, Baba müəllim və Rəşidə xanım elə adlarla bağlı danışmışkən sonda da adlarımızı qeyd eləyərək sizinlə sağollaşırıq. Həmişə çalışın ki, siz adınıza bir baş ucalığı gətirəsiniz. Adınız da həmişə sizin yollarınıza bir işıq saçsın. Təşəkkür edirik ki, bugün də bizə baxırdınız. Sabahınız da gününüz uğurlu olsun hələlik.